Yok, şükür Allah heç nə yox, salaması oldu. Ya nəsə belə bir qorxduğunuz, çəkindiyiniz bir problem? Tam rahatı heç nə yoxdur. Yəni heç inanmırıq ona. Heç bir gün, bir də yalnız maska. Elə şeyə inanmayın. Bir saat yoxdur heç nə, boş-boş şeylərləmsin. Boş şeydir da, heç nə yoxdur. Adı qripdir. Bu dəfəki koronavirusun fərqi nədir? Ümumiyyətlə, bizə ən çox ünvanından sual qripdən fərqi nədir və digər koronavirus infeksiyalarından fərqi nədir? Birincisi, virusun bir insandan öbürsü insana yoluxuculuğu nə qədər yüksəkdirsə, bu virus dünyada bu qədər çox yayılır. İkincisi, virus nə qədər az letaldırsa, yəni insanı nə qədər az öldürürsə, dünyada yayılması da o qədər çox olur. Pandemiya həyatımıza necə təsir eləyib? Onda demədi, sən olun. Təmizlik üçün bu yalan bir şeydir. Koronavirus yalandır. Hə. Hazırdakı olan virusun xüsusiyyətlərinə biraz toxunmaq istəyirəm. İnkubasiya dediyimiz bir dövr var, gizli dövr. Bu dövrün son 48 saatından başlayaraq xəstəlik əlamətləri əmələ gəldikdən sonra yoluxuculuğu davam edir. Bu nə deməkdir? Yəni daha heç qızdırma olmadan, heç bir əlamət olmadan da virus artıq başqa insanlara yoluxa bilər. Bu birincisi vacib bir amildir. İkincisi, hər virusun, yəni belə bir statistiki bir məlumat var, bir virus neçə insana keçə bilər, bir insan neçə insanı yoluxdura bilər. Hər virus da çox fərqlidir, amma dünyada ən güclü olan viruslar, daha doğrusu yayılması ən güclü olan su çiçəyi və qızılçadırsa, üçüncü sırada demək olar ki, bu indiki koronavirus gəlir, yəni statistik məlumatlara əsasən. Haradasa, yəni bir insan iki, bəzində dörd insanı yoluxdura bilir. Necə keçir? Hava damcı yolundan keçir. Amma tək hava damcı yolu deyil. İndi göstərilib ki, sadəcə hava damcı yolu deyil, təmas yolu ilə də yoluxur. Yəni, əvvəllər düşünürdü ki, virus çox uzun müddət obyektlərdə, yəni objelərdə çox qala bilmir. Amma artıq sübuta yetirilib ki, hətta plastikdə 2 günə qədər qala bilir. Bu da o mənaya gəlir ki, biz əlimizlə bir yerə toxunduğumuz zaman, daha sonra gözümüzə, ağzımıza, burnumuza toxunduğumuz zaman bu virusu özümüzə yoluxdura bilərik. Valla mən qorxmuram. Birincisi, hesab edirəm ki, o immuniteti güclü olan adamlara bir şey eləməyəcək. Eşdiyimə görə ölüm faizi 2%-dir. Amma təəssüf ki, yəni məhdudiyyətlər var mən özümdə, yəni çox gür olan yerlərə getmirəm. Amma qorxmuram da tutulmaqdan. Amma belə tədbirlər də görürəm. Yəni, spitli o salfetkalar var, onların istifadə edirəm bir yer, avtobus əl vuranda, nə bilim, metroda, azadda əl vuranda etirəm. Əlbəttə, pis təsir eləyib. Yəni, istədiyimiz kimi, mən özüm jurnalistəm, istədiyimiz kimi gedə bilmirik, gezə bilmirik. Adi həyatımızı yaşayırıq, işə gəlirik, işdən evə gedirik. Hər şey əvvəlki kimi də. Bəli. Bu özünü necə göstərir virus? Demək olar ki, 80%-də əslində ya heç simptom olmur, ya da daha böyük bir faizdə çox yüngül keçir. Yəni ağır xəstəlik kimi özünü biruzə vermir. Və hardasa 15-20%-də fəsadlaşmalar olur, 5%-də ağır olur və hardasa indiki məlumata görə 2-3% qədər ki, bəzi ölkələrdə hətta 5-in üstünə bilə çıxır, amma bu daha epidemiyanın piki olmadığı üçün, daha yeni başladığı üçün elə görsənir. You know, it's all problems. You know, our airways are closed, everything. We have to protect ourselves from all this, you know. Yeah. It's very difficult. Yeah, I understood. We are stuck here. We are not going to go back because the airport is closed. This is the thing. I'm sorry about it. Koronavirus həyatınızı necə effekt verdi? İstirahətə vaxt verib. Dincəlirsiniz. İnsanlar rahatdılar, yox? Yəni, çox şeyə görə, yəni, bəzi, belə deyim, zapretlərə belə deyim, təsir edib, yəni, qadağa olunan bir şeylər, yəni, olurardı bir deyirlər ki, belə maska giyinən belə zadım. Amma belə çox da şey eləmirəm. Yəni, məncə cavan orqanizmə çox da təsiri yoxdur. Daha çox böyükləri tutur dedik, amma gənc insanlarda və uşaqlarda problem yarada bilərmi? Yarada bilər. Bu ehtimal daha azdır, amma hər zaman bu ehtimal var. Hətta Çindən gələn son elmi məqalədə uşaqlar arasında baxıldığı zaman ən çox 1 yaş altı uşaqlarda problem yaratdığını göstərir. Yəni, bizim əlimizdəki olan məlumata görə hələ ki 10 yaş altı, yəni ölüm hadisəsində çox rastlanmayıb, yəni 10 yaş üstündə olan uşaqlar ölümdə, amma ağır yəni keçirmiş olan uşaqlar olur. Məsələn, və bilinən dəqiq məlumat nədir? Məsələn, 4% uşaqlarda heç bir simptom verməyə bilər.
Bu da nə deməkdir? Bu simptomu az olan və ya heç olmayan insanlar yayırlar bu virusu ətrafda. Və bu virusun da heç bir peyvəndi və dərmanı bu dəqiqə üçün yoxdur. Qazetlər yazır ki, peyvənd və dərman istehsal ediləcək, bu yaxınlarda olacaq. Amma buna çox inanmamaqda fayda var. Bunun üçün ən az 1-1.5 vaxt lazımdır, ən sürətli olsa bilə. Təhlükəli bir şeydir, amma ölkədə görülən tədbirlərə görə, öncədən görülmüş tədbirlərə görə düşünürəm ki, Azərbaycanda şükür Allaha vəziyyət yaxşıdır. Heç bir yan problem yoxdur. Heç narahat olmayın. Yox, heç nə. Ya həkimlərə nəsə sualınız var? Yox, heç nə. Ya bir Allaha inanın, vəssalam. İnsanlar tədbir görməlidir qarşısını almaq üçün. Yayılmasın çox. Necə tədbirlər? Yəni maska taxmalıdırlar. Burada iki cür maskalardan söhbət gedir. Biri cərrahi, sadə maskalardır, üzə taxılır. Bir də respiratorlu dediyimiz bu 3M və ya N95 və ya FFP2, FFP3 fərqli adlar altında, amma respiratorlu maskalar var. Burada onları başa düşmək lazımdır. Bu maskaları insan xəstədirsə, cərrahi maska taxa bilər, ətrafa yaymamaq üçün. Amma cərrahi maska insanın özünü qorumur. Bu bir. Respiratorlu maskalar tərsinə girişdə bir blok qoyur, amma çıxışda problem yaratmır. Yəni, əgər siz özünüz xəstəsinizsə, o respiratorlu maskaları taxmağın mənası yox, çünki o virus yayılır. O sizi qoruyur. Cərrahi maska isə ətrafı qoruyur. Salam mələkim. Siz axırda tapdıq tamamilə qorunan bir insan koronavirusdan. Soruşmaq istəyirik, koronavirus sizin həyatınızda necə təsir eləyib? Təsiri var, işimə də təsiri var. Turizm sektorunda çalışıram. Təsiri var, həm turizm sahəsində, həm sosial baxımdan təsiri var. Çox pis, çox pis, çox pis təsir edir. Hamı işindən qalır, hamı qorxur, uşaqlar həyətə düşmür. Bundan artıq nə ola bilər? Hər şeyə ziyandır, bala. Bütün dünyanı cənginə alan bir virusdur. Hamımız təmkinli olmalıyıq, səbirli olmalıyıq. Yəni, tövsiyə olunan, tələb olunan şeylərə riayət eləsək, düşünürəm ki, öhdəsindən gəlmək mümkündür. Yəni, hərədə bir cürədir də. Biri inanır, biri inanmır, biri qorunur, biri qorunmur. Hər kəsə mənə elə gəlir ki, öz boynunda düşən tələbatları yerinə yetirə bilsə, yəni gigiyenadan söhbət gedir ki, təbii ki, kifayət edər də. Təmizliyi bilirik, təmiz olaq. Başqa həkimlərdən soruşuruq nə ilə bunun qarşısını almaq olar. Dövlətin gördüyü çox gözəl tədbirlər var, ona ciddi bir şəkildə əməl olmalıdır. Yəni, insanlar başa düşməlidir ki, məktəblərin olmaması, yəni bağlanması tətil kimi düşünülməməlidir. Bu, sosial təcrid olmalıdır. Yəni, insanlar bir-birinə aralı olmalıdır ki, virus zənciri qırılsın. Və mümkünsə xəstələnmələr olsa da ki, olma ehtimalı çox yüksəkdir. Bəzi ekspertlərin fikrinə görə cəmiyyətin 60%-nə qədəri bu virusuna yoluxacaqlar. Yəni, o dönəm içərisində bu mümkünsə onu yaymaq ki, eyni anda ağır xəstə sayısı az olsun və biz həkimlər, ölkənin səhiyyəsi bu cür xəstələrə doğru yanaşıb onlara sağalda bilsin. Koronavirus həyatımıza müəyyən bir məhdudiyyətlər gətirib, hansı ki, toplu şəkildə artıq heç nəyə qeyd eləyə bilmirik, toplu şəkildə bir yerdə toplaşa bilmirik. Amma buna baxmayaraq, koronavirus bizə həm də təmizliyi öyrətdi. Yəni, artıq demək olar ki, təmizliyimizə, cigiyyəramıza diqqət edirik. Ehtiyatlı olmaq lazımdır, tövsiyələrə qulaq asmaq lazımdır. Onların hamısını riayət eləmək lazımdır, onların hamısı insan üçündür. Siz qulaq asırsınız tövsiyələrin hamısına? Siz qulaq asırsınız tövsiyələrə? Əlbəttə ki, böyle şey olar mı ki? Ona qulaq asmayan adam cinayətkardır. Mən belə hesab edirəm ki, çünki ondan başqasını da keçə bilər axı. Bu qədər sosial təcridin önəmsəməmizin ən əsas səbəbi nədir? Biz indi bunu eləməzsək, vaxta yayarsaq, siz, mən və bir çox insan yenidə xəstələnəcək. Çoxumuz yüngül keçirəcək. Hə, o anda bəlkə bu qorxduğumuz təbəqədən olan insanlara yoluxduracaq və bəlkə o insanlar pisləşəcək. Amma o dönəmə bizim səhiyyəmiz hazır olacaq. Və burada da bizim ciddi bir mövqeyimiz olmalıdır, vətəndaş mövqeyimiz olmalıdır. Biz özümüzü təcrid etməliyik. Ən azından, yəni özümə görə yox, kiməsə görə. Kiməsə görə, yəni bunu qorunmalıdır, kimisə xilas eləməkdən namidə kimi. Və buradan bir dənə daha sosial bir mesaj paylaşmaq istəyirəm. Ümumi Dünya Səhiyyə Təşkilatı və ya bizim təbib və ya Səhiyyə Nazirliyi və ya başqa ciddi qurumlar demək olar ki, hər gün bəyanat verirlər və rəsmi bəyanat verirlər. Yəni, mənim tövsiyəm olardı ki, oradan-buradan eşitməkdənsə, fərqli insanların sözlərinə qulaq asmaqdansa, bu bəyanatları
qulaq asmaq və ona riayət etmək ən doğru yol olardı. Arz edirəm ki, bu tez aradan qalxsın, bu xəstəliklər heç ucar olmasın, riayət eləmək lazımdır və salam.